Həyatlarında məqsəd və məna hiss edən insanların qocalıqda yaddaş və düşüncə zəifləməsi ehtimalı daha azdır. Yenavaz.com xəbər verir ki, bu təxminən 14 min nəfərin məlumatlarını təhlil etdikdən sonra Amerikalı tədqiqatçılar tərəfindən əldə edilən nəticədir. Tədqiqat Amerika Geriatrik Psixiatriya jurnalında dərc edilib. Bildirilib ki, yaşlılar idrak qabiliyyətləri, yaddaş, diqqət və zehni sürət tədricən azalır. Lakin bu azalmanın sürəti insandan insana dəyişir. Stress, oturaq həyat tərzi, zəif qidalanma və sosial təcrid beynin funksiyalarının azalmasına səbəb olur. Michigan Universitetindən Nicholas Howardın rəhbərlik etdiyi alimlər həyatda məqsəd hissinin yaşla əlaqəli beyin zəifləməsinə qarşı qoruyucu amil ola biləcəyini yoxlamaq qərarına gəlib. Onlar başlanğıcda idrak pozğunluğu əlamətləri olmayan 45 yaşdan yuxarı 13765 insanı əhatə edən Milli Sağlamlıq və Təqaüd Tədqiqatının məlumatlarından istifadə etdilər. İştirakçılar 15 ilə qədər izlənilib. Onların emosional vəziyyəti, təhsil səviyyəsi, depressiya və genetik riskləri, o cümlədən Alzheimer xəstəliyi ilə əlaqəli APOE4 gen variantı qiymətləndirilib. Müşahidə dövründə iştirakçıların 13%-də koqnitiv pozğunluq inkişaf etmişdi. Lakin həyatın yüksək mənasını ilk dəfə nümayiş etdirənlərin genetik amillər və sosiodemoqrafik fərqlər nəzərə alınsa belə, bu cür problemlərin riski digərlərinə nisbətən 28% daha aşağı olub. Müəlliflər qeyd edirlər ki, həyatda güclü məqsəd hissi olan insanların demensiya inkişaf etdirmə ehtimalı daha az, zehni aydınlığı daha uzun müddət qorunma isə çoxdur. Bu məqsəd hissini inkişaf etdirmək koqnitiv pozğunluğun qarşısını almağın təsirli bir yolu ola bilər.